Deməli, hörmətli izləyicilərimiz, diqqətlə qulaq asın. Çünki bazarda axırıncı evdir bu qiymətə. Hansı bazarda? Təbii ki, Vasmoy bazar diyor. Bura Masazır qəsəbəsidir, Əmlak bazarından söhbət gedir. Masazırda Cantəpədə bir dənə bu evimiz qalıb. Sonuncu evdir. Həm də ki, bugünkü gün məsəl üçün evlər var, 50 minə də çox çıxır. Amma məsəl üçün mətbəxi xunada olur və yaxud da həyətyanı sahəsi heç olmur. Baxın, hörmətli izləyicilərimiz, belə bir həyətyanı sahəsi olan kürsülü və qoşa kubik. Hər tərəfi qoşa kubik, üstündə kəmərinə qədər atılmış bir neçə ilin evidir. Kombi xəttə bir neçə ilin evidir. Satışdan çıxmışdı, hal-hazırda satılır, hörmətli izləyicilər. Bax, girişdə, solda, lap başda qonaq otağıdır. 52.500-ə kupça çıxarış, hörmətli izləyicilərimiz. Sənəd kupça çıxarışdır, problem yoxdur. Şəbəkə pəncərələr. Qoşa kubikdir, hörmətli izləyicilər. Kombi xəttləri çəkilib, qaz su işıq qaydasındadır. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi. Bu yataq otağı. Buna da. Pəncərəni açanda burada nəsə qoşublar. Maraqlıdır. Qoşa kubikdir, bir dənə dediyim. Neyse. Qoşa kubikdir. Baxın, burada daha bir yataq otağı, hörmətli izləyicilərimiz. Qoşa daşdır, heç bir problem yoxdur. Masazırdadır. Deməli, həm 142-yə yaxındır, həm 569-a. Tam yaxın olmasa da məsafəsi yaxşıdır. Bugünkü gün bu qiymətə axırıncı evdir. Yoxdur da, bundan öyle yoxdur da. Maraqlısı budur ki, qiymətlər qalxa-qalxa gedir. Bax belə, 52.500 üç otaq. Buradan da göstərim. Qoşa kubikdir, üstündə kəmər də atılıb, fundament zətdə qaydasında. Zəng eləyin, tələsin, axırıncı evdir. Həqiqi deyirəm, ha, tələsin. Yəni belə o təşvişə salmaq kimi, nəsə yalan deyil. Həqiqətən də tələsin. Ev almaq istəyənlər gəlsinlər, bu evi alsınlar. Məsləhətlidir, sağ olun.